Azərbaycanda bəzi kəndlər var ki, hələ də qaz, yol, internet şəbəkəsi belə yoxdur. Bu dəfə sizə ölkəmizdə mağaza olmayan kəndlərdən danışacağam. Yerin Qulağı YouTube kanalı Azərbaycanda mağaza olmayan 231 kəndi təqdim edir. Ordubad rayonunun Anabad kəndi, Quba rayonunun Zıxır kəndi, Yardımlı rayonunun Anzov kəndi, Şəki rayonunun Babaratma kəndi. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Şamaxı rayonunun Çıraqlı kəndi, Xaçmaz rayonunun Gəncəli kəndi, Lerik rayonunun Zövnə kəndi, Zaqatala rayonunun Kəbəloba kəndi, Gədəbəl rayonunun Göyəmli kəndi, Lənkəran rayonunun Köhnə Gəlgir kəndi, İmişli rayonunun Xoşsobanlı kəndi, Saatlı rayonunun Naharlı, Məzrəli kəndləri, Ağsu rayonunun Aratkənd kəndi, Lelik rayonunun Aşağı Ambudərə, Yuxarı Ambudərə, Xocaday, Hilidərə kəndləri, Şəmkir rayonunun Ələskərli kəndi, Lerikin Göydərə kəndi, Yardımlı rayonunun Separadi kəndi, Xaçmaz rayonunun Ağçay kəndi, Göranboy rayonunun Hazallı kəndi, Şəmkir rayonunun Dağdaşbulaq kəndi, Urdubad rayonunun Ağrı kəndi, Samux rayonunun Burunqovaq kəndi, Lerik rayonunun Laband kəndi, İsmayıllı rayonunun Dərə kəndi, Qobustan rayonunun Qurbansı kəndi, Xaçmaz rayonunun Baraxum kəndi, Tovuz rayonunun Baqqallı, Saladınlı kəndləri, Xaçmaz rayonunun Bayoba kəndi, Göyçay rayonunun Müskürlü kəndi, Qax rayonunun Malax kəndi, Zaqatala rayonunun Sabuncu kəndi, Qobustan rayonunun Nardərən kəndi, Ağsu rayonunun Təklə kəndi, Cəlilabad rayonunun Edişə kəndi, Quba rayonunun Gədik kəndi, Yardımlı rayonunun Zəngələ kəndi, Hacıqabul rayonunun Qubalı kəndi, Yardımlının Əfçədulan, Əngəvül kəndləri, Lerikin Rıvarud kəndi, Qax rayonunun Tanqıd kəndi, Xaçmaz rayonunun Babəli kəndi, Cəlilabad rayonunun Mirtəhməzli kəndi, İmişli rayonunun Ağcuyur kəndi, Göyçay rayonunun Hacı Ağabəyli kəndi, Qəbələ rayonunun Ovcullu kəndi, Ağsu rayonunun Rəhimağalı kəndi, Göyçay rayonunun Veysəlli kəndi, Şəki rayonunun Daşbulaq kəndi, Ucar rayonunun Müsüslü kəndi, Masallı rayonunun Ninəlov kəndi, Cəlilabad rayonunun Şıxlar, Sadatlı kəndləri, Qobustan rayonunun Bəklə kəndi, Ağsu rayonunun Quzey kəndi, Quba rayonunun Haput kəndi, Astara rayonunun Navi, Vovoda kəndləri, Samux rayonunun Seyidlər kəndi, İmişli rayonunun Hacı Rüstəmli kəndi, Quba rayonunun Püstəqasım kəndi, Göranboy rayonunun Tatarlı kəndi, Göyçay rayonunun Şıxbəy kəndi, Göygöl rayonunun Danayeri kəndi, Sarıtəpə kəndi, Hasaqaya kəndi, Şərur rayonunun Tənənəm kəndi, Quba rayonunun Qazmalar kəndi, Xaçmaz rayonunun Çaxçaxlı kəndi, Tərtər rayonunun Rəzəbli kəndi, Göyçay rayonunun Ərəb Şahverdi kəndi, Şəki rayonunun Aran kəndi, Biləsuvar rayonunun Aranlı kəndi, Göranboy rayonunun Börü kəndi, Siyazan rayonunun Alxanlı kəndi, Göygöl rayonunun Köşkü, Aşıqlı kəndləri, Ordubad rayonunun Darkənd kəndi, Kürdəmin rayonunun Köhünlü kəndi, Bərdə rayonunun Qaradırnaq kəndi, Qəbələ rayonunun Kiçik Əmili kəndi, Şamaxı rayonunun Məlcək kəndi, Neftçala rayonunun Qızqayıtlı kəndi, Yardımlı rayonunun Deman kəndi, Sabirabad rayonunun Kiçik Axtacı kəndi, Saatlı rayonunun Bəylik kəndi, Cəlilabad rayonunun Mirzəli kəndi, Masallı rayonunun Kübün kəndi, Göygöl rayonunun Yalqışlaq kəndi, Lerik rayonunun Haftonu kəndi, Xaçmaz rayonunun Qarqalıq kəndi, Quba rayonunun Qırız kəndi, İmişli rayonunun Məmmədli kəndi, Şabran rayonunun Qaləcah kəndi, Xaçmaz rayonunun Sudur kəndi, Ağsu rayonunun Nüydü kəndi,
Tərtər rayonunun Çövdadadıq kəndi, Siyazan rayonunun Qara Siyazan kəndi, Zaqatala rayonunun Abaylı kəndi, Bərdə rayonunun Qaradəmirçi kəndi, Ağdaş rayonunun Ağza Qobaq kəndi, Daşkəsən rayonunun Çıraqlı, Bayan, Pirverdilər, Kəmərqaya kəndləri, Ağsu rayonunun Mustafalı kəndi, Kürdəmir rayonunun Türkədi kəndi, Xızır rayonunun Məşədi Həsən kəndi, Xaçmaz rayonunun Maşıoba, Sudurpalasa, Suxuroba kəndləri, Quba rayonunun Gəray kəndi, Bərdə rayonunun Sərçarlar, Qaraqoyunlu kəndləri, Lerik rayonunun Qışlaq, Hübi kəndləri, Neftçala rayonunun Ərəb Qardaşbəyli kəndi, Yardımlının Şovud kəndi, Quba rayonunun Ördüz kəndi, İsmayılı rayonunun Zərgəran kəndi, Babək rayonunun Çeşməbasar kəndi, Salyan rayonunun Bəşirbəyli kəndi, Yevlaq rayonunun Ağqıraq kəndi, Yardımlının Abbasabad kəndi, İsmayıllının Namazcah, Müşkəmir kəndləri, Uzar rayonunun Əlikənd kəndi, Astaranın Əzərüd kəndi, İsmayıllı rayonunun Sədiyan kəndi, Qubanın Qazmalar, Buduq kəndləri, Tovuz rayonunun Lazılar kəndi, Qax rayonunun Şıxlar kəndi, Kürdəmir rayonunun Ucarlı kəndi, Hacı Qabulun Qızılburun kəndi, Göyçay rayonunun Dövranlı kəndi, İsmayıllı rayonunun Zarat kəndi, Xızı rayonunun Qarabulaq kəndi, Şəki rayonunun Cunud kəndi, Qax rayonunun Kiçik Alatəmir, Tanqıd kəndləri, Zərdab rayonunun Alıcanlı kəndi, Kürdəmirin Çöhranlı kəndi, Zaqatala rayonunun Mazıq kəndi, Bərdə rayonunun Qurtlar kəndi, Şamaxı rayonunun Xeybəri kəndi, Ağdaşın Aşağı Zeynəddin, Malay kəndləri, Xaçmaz rayonunun Keymərəz kəndi, İsmayıllı rayonunun Əhən kəndi, Şəki rayonunun Aşağı Şabalıd kəndi, Qusar rayonunun Zuxul kəndi, Daşkəsən rayonunun Molla Həsənli kəndi, Göygölün Əzgilli kəndi, Kürdəmirin Qurtbayram kəndi, Xızı rayonunun Sitalçay kəndi, Quba rayonunun Ördüc, Kömür Dəhnə kəndləri, Zaqatala rayonunun Cimcimaq kəndi, Şəki rayonunun Qaradağlı kəndi, Coranboyun Yuxarı Ağac kənd kəndi, Yardımlı rayonunun Gərsava kəndi, Göygöl rayonunun Dozular kəndi, Cəlilabad rayonunun Alaşar kəndi, Ağsu rayonunun Xatman kəndi, Masallı rayonunun Xəlfələr kəndi, Şamaxı rayonunun Aşkar kəndi, Şəki rayonunun Kösalar kəndi, Qobustan rayonunun Sədəf kəndi, Xaçmaz rayonunun Seyidlər kəndi, Hacı Qabul rayonunun Tağılı kəndi. Başqa hansı bu cür kəndlər var? Videonun rəy bölümünə yazın, tanıyaq. Qeyd edim ki, adını çəkdiyim bu kənd adlarını YouTube və TikTok kanalımda keçirdiyim sorğu əsasında hazırlamışam. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.